Görün Talış kendini yeniden kurulmasının başlangıcından hele bir yıl geçmiş. Artık Talış kendine 20 aile kaydıptır ve 180'e yakın aile kaydacaktır. Ve bugünden bir yıl geçmeden Talış kendinde 180'e yakın aile yaşayacak. Ve bu aileler için bütün imkanlar yaratıldı. Şimdi herkes bak görebilir ne güzel evler tikildi. Mektep, uşaq bahçası, ictimai binalar, məşğulluq üçün şərait. Biz qrup yaradan xalqıq. Ermənistandan fərqli olaraq biz öz ərazimizdə qrup yaradırıq. Və bugün Qarabağ Ermənistandır və nöqtə deyən bizi yeni müharibə ilə hədələyən Ermənistan bilmir hansı qanadın altında özünə yeni himayədar tapsın. Və bütün dünyaya öz satqınlığını, nankorluğunu bir daha göstərir. İndi özü üçün yeni ağa axtarışındadır. Bilmir kimin ayağının altına yıxılsın. Bunun heç bir xeyri olmayacaq. Ermənistanın 29.000 kvadrat kilometr ərazidə rahat yaşaması üçün bir şərt var. Bizim şərtlərimizi qəbul etməlidir. Rəsmən Qarabağı Azərbaycan ərazisi kimi tanımalıdır. Bizimlə sülh müqaviləsi imzalamalıdır. Bizim şərtlərə əsasən delimitasiya işlərini aparmalıdır və ancaq o təqdirdə onlar 29.000 kvadrat kilometr ərazidə, hansı ki indi onlar ancaq bunu istəyirlər, rahat yaşaya bilərlər. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanımasa, biz də onların ərazi bütövlüyünü tanımayacaq. Və bunun nəticəsi nə olacaq? Bunu Ermənistan və onun arxasında duran riyakar ölkələr yaxşı bilməlidirlər. Və yaxşı bilməlidirlər ki, bizə qarşı heç bir çirkin plan həyata keçməyəcək. Bizim həm gücümüz var, həm dostlarımız var, dünyada güclü mövqələrimiz var və güclü iradəmiz var. Və müharibə dövründə və müharibədən sonraki dövrdə biz bunu nümayiş etdirmişik. Talış kəndi 20-ci ilin oktyabrın 3-də azad edilmişdir. İkinci Qarabağ müharibəsi başlayandan bir həftə sonra artıq qan tökərək biz Talış kəndini azad etdik. Eyni zamanda Su Qovuşan qəsəbəsini azad etdik.